Şamaxıda yerleşen Doppler meteoroloji radarının məlumatlarına əsasən 19 may saat 17 radələrində 250 km radiusda atmosfer prosesləri izlənilir və alınmış birbaşa radar təsvirlərinə əsasən ərazidə bulud sistemi müşahidə olunmur. Atmosferin vəziyyəti dayanıqlıdır. Radarın külək məlumatlarına əsasən Respublikanın şərq rayonlarında mülayim cənub-qərb küləyi müşahidə edilir. Prognostik radar təsvirlərinə əsasən növbəti 2 saat ərzində qeyd olunan ərazilərdə yağıntısız hava şəraiti proqnozlaşdırılır.